alacağım bir şəhid övladı kimi hər birinizdən xahiş edirəm ki, mənə maddi dəstək olmalıdır, məli edəsiniz. Bəziləri deyirsiniz, köhnə şəhid ailəsiz, bəziləri deyirsiniz, baxılmır. Kanalımıza müraciət edən şəhid övladı Nadirli Yadigar Eynulla oğlu xalqımızdan kömək istəyir. Onun anası Nadirova Günlarə xanımın müalicəsi üçün adiyyatı yerlərə müraciət etsə də, onlara siz köhnə şəhid ailəsiz deyərək yardım edilmədiyini deyir. Ümid Varıq ailəyə yardım əli uzadılacaq adiyyatı qurumlar tərəfindən. Daha ətraflı şikayətçinin özündən eşidək. Anamın səhəti hal-hazırda ağırdır. Hər birinizin maddi dəstəyinə ehtiyacım var. Bir qardaş kimi, sizdən bir şəhid övladı kimi hər birinizdən xahiş edirəm ki, mənə maddi dəstək olmaqda köməkli edəsiniz. Hər bir vətəndaşından, Azərbaycan vətəndaşı olan hər bir qardaşdan, bacıdan, milliyyətindən, irqindən asılı olmayaraq. Bir şəhid övladı kimi, bir şəhidin balası kimi sizdən xahiş edirəm ki, artıq dərəcədə xahiş edirəm ki, bizə maddi köməkli olsun. Yaşat fonduna da gedmişəm, heç bir köməkli olunmayıb, yazmadığım orqanlar qalmayıb, dövlət yerləri qalmayıb, heç birindən müsbət cavab gəlmir. Bəziləri deyirsiniz, köhnə şəhid ailəsiz, bəziləri deyirsiniz, baxılmır. Bəzilərində məktubda yola verici sözlər deyilir, heç kim kömək olunmur. Hər birinizdən xahiş edirəm ki, bir qardaş kimi mənə maddi kömək olsun.